Şuşa'da iki gündür devam eden 4. Sənaye İnqilabı dövründə yeni media, Şuşa Global Media Forumu başa çatıb. Forumda 49 ölkədən 150 xarici qonaq, dünyanın 34 ölkəsinin dövlət informasiya agentlikləri, 12 beynəlxalq təşkilat və media qurumu bir araya gəlib. Forum iştirakçıları xoş təəssüratlarla Şuşadan ayrılıblar. Şuşa Global Media Forumunun növbəti günü də zəngin proqram, maraqlı debatlar, müxtəlif mövzu müzakirələri ilə yadda qaldı. Forumda rəqəmsal media mühitində transformasiya, media mühiti, süni intellektin jurnalistikaya və multimedia sahəsinə təsirinin müxtəlif aspektləri müzakirə olundu. Qeyd edilən mövzular ətrafında yerli və xarici media təmsilçiləri fikir mübadiləsi apardı. Hazırda dünyada baş verən media transformasiyası dövründə belə bir forumun təşkili həm yeni mərhələyə qədəm qoyan yerli mediyamız, həm də müasir çağırışlarla bağlı çözüm axtaran qlobal media üçün vacib əhəmiyyət kəsb edir. Cənab Prezident öz çıxışında Azərbaycanda media sahəsində islahatların istiqamətlərini də müəyyən etmiş oldu. Belə bir forumların keçirilməsinin əsas məqsədi məhz Azərbaycan mediasında və Azərbaycan ictimaiyyətində də media savadlığı sahəsində həyata keçirilən prosesləri məhz dünyada gedən prosesləri inteqrasiya etmək və vahid şəkildə tətbiq etməkdir. Qlobal Media Forumunun əsas müzakirə mövzularından biri sosial media platformalarının aktual olduğu bir dövrdə yeni yanaşmaların labirliyi ilə bağlı idi. Qeyd edilib ki, sosial media bütün dünyada sürətli bir artım tempi ilə inkişaf edir və bir çox media axınlarını birləşdirir. Kommunikasiya sistemi hər an dəyişir və yeniliklərlə ayaqlaşmaq üçün ənənəvi media yeni kommunikasiya alətlərinə uyğunlaşmalı, inteqrasiya etməlidir. Auditoriya artıq yeni media tərəfə keçir. Niyə görə? Bu da zamanın həm tələbi, həm də ki tendensiyasıdır. Hər bir smartfon və internet bağlantısı olan şəxs artıq kontent istehsalçısı hesab olunur, siz bilirsiniz bunu. Platformaların sayı sayısız hesabsızdır və gündən günə yeni platformalar əmələ gəlir. Ona görə indi deməli, necə deyirlər, trenddə qalmaq üçün və auditoriyanı itirməmək üçün ənənəvi media nə etməlidir? Həmin bu yeni platformalardan istifadə etməlidir. Yəni öz fəaliyyətlərində həmin platformaları yeni media platformalarını inteqrasiya etməlidir. Son 20 il ərzində media transformasiyası 3 qlobal təlatümlə üzləşib. Birincisi 2000-ci illərdə internetin yaranması və inkişafı, ikincisi 2010-cu illərdə sosial şəbəkələrin və platformaların meydana gəlməsi və inkişafı, üçüncüsü müasir dövrümüzdə süni intellektin yaranması. Bütün bu dəyişikliklər televiziyaların, sayt və qəzetlərin reklam gəlirlərinə ciddi təsir göstərsə də, ümumilikdə kütləvi informasiya vasitələri sosial media və internetlə bağlı ilk iki dəyişikliyə uyğunlaşa bilir. Müasir dəyişən dünyada ünsiyyət çox vacib bir alətdir. Hər halda mən düşünürəm ki, sərhədlərimizin daxilində qalıb yalnız və yalnız özümüz deyib, özümüz eşidəcəksə, bizim mediamız heç vaxt dünya mediasına inteqrasiya oluna bilməz. Mən bugün başa düşdüm ki, mənim üçün nəticələr sırasında odur ki, hətta ciddi mötəbər böyük təşkilatlar bütün platformalardan istifadə etməyi çəkinməməlidir. Bugün də bu forumun iştirakçıları ilk növbədə onu çatdırmaq istəyir ki, hamı başa düşsün ki, biz tamaşaçımızı tanımalıyıq, dinləyicimizi, auditoriyamızı tanımalıyıq və işimiz onlar üçündürsə, biz onların dilində danışmalıyıq. Qlobal forumun keçirilməsinin səbəblərindən biri də müasir mediada gedən proseslərin daha dəqiq izlənilməsi, müzakirə olunması, fikir mübadilələrindən aparılması idi. Qlobalaşma gedir bütün dünyada. 4-cü sənə transformasiyası da bu prosesin bu vədiyə şəkildə adıdır. Sadəcə olaraq qlobalaşmada biraz daha böyük miqyas var. 4-cü sənaye transformasiyasında müəyyən mənada konkretləşdirmə var. Daha çox sənayenə hat edir. Və qlobalaşan dünyada çox böyük bir təhlükə var. Bu təhlükədə nədən ibarətdir? İnsanların daha çox özlərinə qapılmaları, qapanmaları və nəticə itibarilə ərmələri. Ümumi sivilizasiyanın tərkib hissəsinə çevrilmələri. Forumda qoşulmama hərəkatına daxil olan ölkələrin media platformasının yaradılması təklifi də ən vacib məqamlardan idi. Belə bir media platforması hərbi siyasi bloklara qoşulmayan ölkələrlə bağlı olan məsələlərin dünya gündəminə daşınması üçün əvəzsiz bir vasitəyə çevrilə bilər. Qoşulmama hərəkatına daxil olan ölkələrin öz bir media platformasının yaradılması haqqında danışıldı. Bu da nəyə görə yaradılır ki, dünya mediasında həmin bu ölkələrin problemlərinin işıqlandırılmaması məsələləri bir, ondan sonra fake məlumatlara qarşı mübarizə aparmaq, onları ayırd etmək, üzə çıxarmaq üçün
birgə konsepsiya və siyasət lazımdır. Qlobal media forumunun Şuşada keçirilməsi isə ölkəmizin tarixi incisi olan Şuşa və onunla bağlı həqiqətlərin qlobal səviyyədə media nümayəndələrinin, xüsusilə də rəhbərlərinin əyani olaraq diqqətinə çatdırılması idi ki, bu missiyanın da baş tutduğunu deyə bilərik. Forum iştirakçıları xoş təəssüratlar və Azərbaycan həqiqətləri ilə bağlı böyük həcmdə informasiyalarla Şuşadan ayrıldılar. I was so impressed with the fact that the president Mən prezidentin bizimlə 2 saat yarım vaxt keçirməsindən, bütün mühüm detallarla sualları cavablandırmasından çox təsirləndim. Tədbirdə beynəlxalq səviyyədə iştirak çox yüksəkdi. O ki qaldı məkana, bura özünə məxsus mədəniyyəti, insanları ilə birlikdə çox simvolik yerdir. Bu şəhərin işğal altında olduğu vaxtlarda çoxlu əziyyətlərə, dağıntılara məruz qaldığı görünür. Biz havalimanından gələndə çoxlu dağıntılar gördük və bu çox məyus edicidir. Şuşa Global Media Forum is an opportunity. Şuşa Global Media Forumu bütün media iştirakçıları üçün konflikt, müharibə zonası haqqında məlumatlı olmaq üçün fürsətdir. Bu forum həm də bütün dünyadan olan jurnalistlərə Şuşanı görmək üçün bir fürsət idi. Bura çox gözəl şəhərdir. Biz həqiqətən də Azərbaycanı öz torpaqlarını düşmən işğalından azad etdiyinə və bu əraziləri bərpa etmək üçün göstərdiyi böyük səyə görə alqışlayırıq. Mən burada olmaqdan çox şadam və mən Şuşanın gözəl təbiətini, mənzərəsini gördüyüm, buranı kəşf etdiyim üçün çox məmnunam. Azərbaycanın mədəniyyət paytaxtı Şuşada ilk dəfə keçirilən Şuşa Qlobal Media Forumu yekunlaşdı. Burada rəqəmsal jurnalistika, medianın gələcəyi və bir çox mövzularda məsələlər müzakirə olundu. Gələn il yenidən Şuşada ikinci Şuşa Qlobal Media Forumunda görüşənədək. Zümrüd İbrahimova, Mirrəsul Cəfərov, ATV Xəbər, Şuşa.